Aslında süngü gücüne səngərə getirilen minlerle adamın döyüşmemesi torpaqların kimə məxsusluğunu gösteren faktdır. Eyni zamanda sual olunur. Vuruşmaqdan imtina eləyən erməni hərbçilərin əsas argumenti nə olub? Cevab erməni əskərləri tərəfindən verilib. Onlar deyirlər ki, göydən od yağırdı və yoldaşlarımız külə çevrilirdi. Bu, Azərbaycan ordusunun gücünün etirafıdır bir tərəfdən. Digər yandan, faktiki olaraq Qarabağda döyüşlərə cəlb olunan 40 minə qədər hərbçinin 5-6 mini məhv olubsa, 10 mindən çox yaralı varsa, yerdə qalanların da az qala 30% fərarlıqda ittiham olunursa, deməli Ermənistan siyasi hakimiyyəti öz vətəndaşları ilə müharibə vəziyyətindədir. Nəinki savaş, eləcə də sülh dövründə Ermənistanda fərarlıq geniş yayılmışdır. Qarabağda demografik ölüm yaşandığını, azərbaycanlılarla birgə olduqları vaxt saylarının artdığını, işğal illərində isə azaldığını və qızların doğulanlardan çoxluğunun müharibələ bağlılığını Prezident Armen Sarkisyan RBK Deliya müsahibəsində etiraf edilmişdir. Minlərlə şəxsə cinayət işinin açılması Ermənistan məhkəməsi tərəfindən onun sübutudur ki, yüzlə əvvəlki andraniklərin, nicdeylərin varisi sayılan ordunun fərariləri qəhrəmanlardan çoxdur. Ona görə də bizim həbsxana erməni hərbçiləri üçün təhlükəsiz yerdir. Ermənistanın hərbi generalı Levan Stepanyan deyir ki, hamını həbsə ata bilməzlər. Halbuki onlarla siyasətçinin fərariliyi ilə yerdə, yəni olan yerdə hərbçiləri günahlandırmaq doğru deyil. Baxın, Sarkisyan qarşıdakı parlament seçkilərinə qatılmayacaq. Bu hərbi məğlubiyyətin birbaşa nəticəsidir. Ən böyük fərarilər də odur, Sarkisyanla Kaçaryanın özüdür. Vətən müharibəsində hərbçilərimiz arasında fərarilik olmayıb. Bu fakt qələbəmizin ən böyük şərtlərindən biridir. Biz hətta ölkəmizdə yaşayan ermənilərin içərisindən bir nəfəri zorla aparıb ön cəbhədə süngünün qabağında öz millətindən olanlara atəş açmağa məcbur eləməmişik. Lakin Ermənistan hakimiyyəti öz vətəndaşlarına qarşı zor tətbiq eləyir. Bir Strasburgda, Brüsseldə, Vaşinqtonda özlərinin əsir adlandırdıqları şəxslərə görə Bakıya qarşı etiraz aksiyaları keçirənləri öz soydaşlarına Ermənistanda fərarlıq damğası ilə cinayət şaşan hakimiyyətin üstünə getməyə çağırır.